vaxtınız xeyir dəyərli dostlar. Qarışqalar mövzusuyla bugün dərsimizin 146-cı səhifəsindəki tapşırıqları sizinlə birlikdə işləmək üçün qarşınızda yenə mənəm Sevinc İntiqam qızı. Dərsimizin 146-cı səhifəsindəki birinci mətin, fil və qarışqa mətni və 146-cı səhifədə yerləşən dil qaydalarına aid tapşırıqlarla sizinlə birlikdəyik. Qarışqalar mövzusunda proqramda 6 saat vaxt ayrılıb, sadəcə bu hissə deyil, digər hissələr də mövzuya aiddir və 7 əsas standartımız var. Birincisi, dinlədiyi fikirlə bağlı münasibətini əsaslandırmaq. İkincisi, müşahidə etdikləri, eşitdikləri və oxudukları haqqında danışa bilmək. Üçüncüsü, kiçik həcmli bədii mətnləri janrlarına görə fərqləndirə bilmək. Dördüncüsü, yazısında sadə hüsnüxət və orfoqrafiya normalarına riayət etmək. Beşincisi, çap hərfləri ilə yazılmış mətn özündən köçürmək. Altıncı, müşahidə və təəssüratlar əsasında kiçik həcmli esse yazmaq. Və sonuncu, yəni yedinci, cümlənin digər nitq vahidlərindən fərqləndirə bilmək. Mövzuya başlamamışdan öncə belə bir sualla müraciət edə bilərsiniz övladlarınıza və şagirdlərinizə, əziz valideynlər və müəllimlər. Göydə uçan təyyarə böyük görsənir, yoxsa yaxından gördüyümüz təyyarə? Səbəbini açıqlamalarını istəyirsiniz. Nə zaman eyni cins cisimlər müxtəlif ölçüdə görünə bilər kimi sualla müraciət edirsiniz və təbii ki, bunu əgər övladınızdan və şagirdinizdən cavab ala bilməsəniz, izah etməyiniz mütləqdir. Çünki məsafə nə qədər uzaq olarsa, həmin cisim bizə o qədər kiçik görsənir. Məsələn, biz yer üzərində gəzirik və göydə uçan təyyarə bizə çox xırda görsənir. Ancaq biz aeroporta gedəriksə, hava limanına gedəriksə, hava limanında təyyarələrin əslində necə böyük olduğunu yaxından gördüyümüz üçün həcminin necə böyük olduğunu görmüş olacaq. Daha sonra mətn oxunulur 146-cı səhifədəki fil və qarışqa mətnini oxuyuruq, mətnlə bağlı təhlil aparırıq, sual-cavab keçirdirik, birinci, ikinci və üçüncü sualları cavablandırmağa çalışırıq. Birinci sualda deyilir əziz dostlar, göydəki ay böyükdür, yoxsa yaşadığımız bina? Təbii ki, göydəki ay böyükdür, ancaq biz onu çox kiçik görürük. Yaşadığımız bina isə əslində kiçikdir. Sadəcə bizə çox yaxın olduğu üçün biz onu böyük görürük. İkinci tapşırıq. Yarpağın uçması ilə quşun uçması arasında nə fərq var? Yarpaq sadəcə hava axını ilə uçur, quş isə qanadlarının köməkliyi ilə uçur əziz dostlar. Doğrudan mı qarşıqa yerə inənə qədər fil böyümüşdür? Bəli, fil böyümüşdür, ancaq necə böyümüşdür? Qarışqa yuxarıda olduğu üçün fili yerdə çox kiçik görürdü. Qarışqa ona yaxınlaşdıqca, yəni filin yanına gəlib çatdıqca, filinin əsl ölçüsünün nə qədər böyük olduğunun fərqində olmuşdur əslində. Burada filin heç bir fiziki böyüməyindən söhbət gedə bilməz. Dördüncü tapşırıqa keçid alırıq, verilən cümlələrdən söz birləşmələri düzəlt və cümlələri onları cümlədə işlət. Nümunədə veribdir, nümunəyə əsasən digərlərini mən sizlə birlikdə düzəltməyə və cümlədə işlətməyə çalışacaq. Meşə və hava sözü, meşə havası, meşənin havası şəklində söz birləşməsi kimi işlədilə bilər. Meşənin havası çox təmiz idi şəklində cümlədə işlədə bilərik. Külək vıyıltısı sözünü birləşdirərək küləyin vıyıltısı şəklində söz birləşməsi halına gətiririk və küləyin vıyıltısı qulağıma deşdi və yaxud da ki, qulağıma çox pis təsir etdi şəklində cümlədə işlədə bilərik. Şəhər qayıtmaq sözünü şəhərə qayıtmaq şəklində söz birləşməsi formasına gətirib şəhərə qayıtmaq mənə çox yorucu gəlirdi kimi cümlədə işlədə bilərik. Günəş və şua sözlərini günəşin şuası şəklində birləşdirərək günəşin şuası pəncərədən ta otağıma qədər daxil olmuşdur şəklində cümlədə işlədə bilirik. Beşinci tapşırığa keçid alırıq. Sözlərin ardıcılığını müəyyən etməklə cümlələr yarat və dəftərinizə yaz. Sinif mən oxuyuram ikinci. Bu sözləri birləşdirərək mən ikinci sinifdə oxuyuram şəkildə cümləni yazıb dəftərimizə köçürürük. Barama hörür tellərdən ipək qurdu. İpək qurdu tellərdən barama hörür şəklində cümləni tamamlayıb dəftərimizə köçürürük. Tökülür axıb dənizə çay. Çay axıb dənizə tökülür şəklində cümləmizi yekunlaşdırırıq və dəftərimizə köçürürük. Beləliklə, dostlar, dərsimizin 146-cı səhifəsindəki qarışqalar mətninin ilk mövzusu fil və qarışqa mətnini oxuduq, suallara cavab verdik. Deməli, dil qaydalarına aid olan tapşırıqları da, söz birləşməsi ilə bağlı olan tapşırıqları da sizinlə bir yerdə işlədik. Növbəti dərslərimizi izləmək üçün və daimi bizim dərslərdən xəbərdar olmağımız üçün
Kanalımıza abunə olmağı, zəng düyməsini, yəni bildirişlər düyməsini açıq saxlamağı unutmursunuz, dəyərli dostlar. Növbəti dərsdə görüşmək diləyilə. Allah amanında. Hələlik.